Özbekistan hökuməti cinayət məsuliyyəti yaşını 13 yaşdan 14 yaşa qaldırmaqı planlaşdırır. Prezidentin 9 avqust 2021-ci il tarixli Uşaq hüquqlarının təmin edilməsi sisteminin daha da təkmilləşdirilməsi tədbirləri haqqında sərəncamına əsasən, yetkinlik yaşına çatmayanları cinayət məsuliyyətinə cəlb etməyin yaşının 13-dən 14-ə qaldırılması təklif olunur. Hazırda cinayət məcəlləsinə dəyişikliklər ilə bağlı qanun layihəsi qanunvericilik palatasında baxılır. Bu barədə Millət Vəkilləri Rəsul Kuşerbəyev öz Telegram kanalında məlumat verib.